qısalardır. Dəyişən təyin edəndə baxın. Birinci olaraq rezerv olunmuş söz deməyə simvollar. Nida. Nida rezerv olunmuş simvoldur. F12. Deyəcək ki, belə bir dəyişən sintaks error var. Sintaksis xəta olduğunu deyəcək. Görürsünüz, sintaksis xəta 19-cu sətirdə. Sonra ulduz. Yenə də sintaksis xəta var. Ulduz deyir istifadə edə bilmərik. Amma alt xəttdən istifadə edə bilərik. A is not defined. Bu ki, buranın A-sıdır. 21-ci. Görürsünüz, 18-ci, 19-cu sətirdə mənə xəta verməyib. 21-də xəta verir. Hansı xətadır? Deyir, mən A-nı tapa bilmirəm. Çünki biz yuxarıda A-nın başına alt xətt qoyduq. Bir şey gətirib burada alt xətt qoysaq, problem əldə olacaq. Aydındır. Alt xətt dəyiş, alt xətlə, aşağıda olan xətlə dəyişən yarada bilərəm. Təkcə simvol olur. Nöqtə ilə yarada bilmərəm, ulduzla yarada bilmərəm, bölmə ilə yarada bilmərəm, hər hansı bir xüsusi komanda ilə yarada bilmərəm. Bir də var, məsəl üçün, mən burada rek adında bir dənə belə deyək, dəyişən yarada bilmərəm. Yəni də deyək, sintaksis xəta var. Çünki break rezerv olunmuş sözdür. Skript yaza bilmərəm. Skript də yaza bilmərəm. Yox, skript yazıram. Çünki HTML-indir. Skript HTML-indir. JavaScript deyək. Var yaza bilmərəm. Çünki var rezerv olunmuş sözdür. If yaza bilmərəm. Write yaza bilmərəm. Bəli, if yaza bilmərəm. If çünki nə indi? If də JavaScript-in özünündür. Görürsünüz. Bir sözün əməliyyat üçün rezerv olunmuş xüsusi komandaları yaza bilməyəcək. Xüsusi komandalar hansıdır deyə soruşsaz, deyərik ki, bu gündən sonra öyrənəcəyimiz bütün əməliyyatlar xüsusi komandalar sayılır. İndi orada olacaq while, do while, for, if, switch, case, break, bunlarla və s. İndi A-nı qaytaraq yerinə alt xətt A. Safisi açdı, tamam. Yazıram. A bərabərdir. Var. A bərabərdir. 3. Burada A-nı 3 verir. Bu dəyişə də bilər də. Bildiniz necə? Biz simvolik həmişə öyrəşmişik. A bərabərdir. Tamam. Yazıram. Baxın. Document. Nöqtə. Write. A. Plus. Plus. Bir dənə də burada yaradıram. Var. B bərabərdir. 3. Yox, yox, heç nə. O ayrı-ayrı əməliyyatlardır. Nə fərqi var? Plus plus B. İndi baxın, bir dənə bir şey deyək. Yaddaşa verməmişdən qabaq bir şey aydın. A-nın 28-ci sətirdəki cavabı nədir? Demişik də burada. Dediyimizə görə ikisi də 4-dür. İkisi də 4-dür. Kontrol S. 1 3-dür, 1-i 4-dür. Yəni, pil saxı birləşdirilən ələfələrdir. Toplama əslində olub hər ikisində. İndi gəlin, burada yazıram. Baxın. Break yazım. Bir dən break yazımla. Break. Nöqtə break yaza bilərsiniz. Virgül break yaza bilərəm. PHP-də var o dediyimiz variant. Burada isə virgül. Aydındır. İndi gəlin belə eləyək onda. Siz deyirsiniz ki, B-nin A-nın qiymətini dəyişməyib bu dəyişən. Gəlin onda belə eləyək. Burada B-ni verirəm. Burada da A-nı verirəm. Hər ikisi 4-də yaxın əsə var. Qiyməti dəyişməsə 4 olmaz düzdür, deyilmi? Burada isə 1-i 4-də ötürür, 1-i 3-ə ötürür. Amma hər ikisini ən sonda yoxlayıram. Ən sonda hər ikisinin cavabı nədir? 4-dür. Niyə? Bu birinci sansına aid bunda. O fərqi nədir ki, üçün? Bu adı tam ayrı bir şeydir, bu beyni tam ayrı bir şeydir. Orada mən belə fikirləşirəm ki, integer və string sözlər var. Yox, məsələn nədədir? Bəl-bəl yazdı, sonra üstə gəlir. Bu da F9. Deməli yazdıq. A bərabərdir bu, A bərabərdir. B bərabərdir qiymətləri. Yekun qiymət olaraq, A və B-nin, baxın, yekun qiymət budur, düzdürmü, heç əməliyyat aparmıyor. Belə çıxır ki, əgər A-dan sonra ki, yəni müstəqəl varsa, o əvvəlcə hesablanmır. Təkcə müstəqəl deyil, bu çıxmaya dair. Gəlin davam edək. Eyni şey, minus üçün də keçərlidir. Gəlirəm bura, bura.
Silirəm, minus minus. Yekun qiymət olaraq cavab olur. Amma metoda göndərilənlər, birinci əməliyyat, birinci metoda cavab göndərilir, sonra əməliyyat icra olunur. Aydındır? Beynədəki belə çıxır ki, birinci anı qazanır. Peki, gəlin təyin eləyək, 30 yazaq. 30 56. Bu əməliyyat, bu çaşdırmasın, bu əməliyyatda bu təyin olunmalı. Aydındır? İndi təyin edirəm. Var. Burada təkcə A yazmaya bilər ya. Məsəl üçün, Ali bərabərdir. 45 yazarım. Yəni, bu təkcə həmişə A, B, S yazmağa məcbur deyiləm. İstədiyim adı yazaram. Şərti addır. Şərti addır, bəli. Yazıram indi bura. Ali plus bərabərdir. 34. Bu nə edəcək? Document nöqtə write Ali. 45-in üstünə gəldi 34. 50-nin təzə qiymətini 34 elədim. Bayaqları bir-bir artırırdım. Necə plus plus verirdim, yazırdım, Ali plus plus verirdim. Burada nə edirdi? Ali'nin qiymətini bir vahid artırırdı. İndi isə burada verdiyim ədəd qədər artıracaq. İndi kim deyərlər ki, bu document write mənə neçə cavabı qaytaracaq? Plus da var, ona görə. Cavab nə olacaq? 80. Bildiniz niyə şahsı var yox? Döydüm ekranı. Görürsünüz? Yazıb ki, 50 bərabərdir 45. 45, 37-ci sətirdə 50-nin cavabı nə olur? 46. Burada nə olur? 34, orada 46. 80. Bildiniz niyə indi 80 olur? Kontrol et. 80. Həqiqətən də cavab 80. Aydındır. Yəni, plus, plus 50 olsa, yəni 79 olur. Bəli, bəli. Harada? 50, plus, plus 50 qabağı. Bura, bura plus, plus 50 versəm. Plus, plus 50 versəm, nə olacaq? Onda yenə 81 olacaq. 81 olacaq, məncə. 81? 81. Amma tərsini eləsəm? Bu qalada. Tərsini eləsəm? Bu qalada. 80 olacaq. Amma 41-ci sətirdə 50-nin cavabı nədir? 81. Amma birinci ekrana verib 50-nin cavabını çıxartdı. Sonra topladığına görə 80 göstərir bizə. Aydındır? Əvvəl nəticəni göstər, sonra hesablayır. Bəli. Və bayaqki B variantındakı sıralı hesablayıb deyir. Bəli. Sonra A plus plusu biz 34-dən aşağı salsaq. Buradan, hardan? A plus plus əmrindir. Ətərdə, yenə də neynədir? 80 qalacaq da, neynədir? Bu dəfə 45-in üstünə 34 gəldi, sonra onu bir bağlı qalacaq. 80 cavada da səhvələcə o. Fərqi yoxdur. Hə. Hansan qədər birinci gəlirsə, məsələn. Yox, baxın, gəlin indi mən belə amma yazsam, baxın, bu budur. Belə yazsam xəta alacaq. Cavada da budur. Belə yazsam xəta alacaq. Niyə? Çünki bu 50-ni tanımır, 50-yə deyirik ki, üstünə gəl, nə? 34. 45-i çıxardı B orada. Amma burada 36-nın 37-ci sətirdə əməliyyat apara bilməyib. Niyə əməliyyat? Arasına düşsə. Arasına düşsə 46. 46. F12, görə F12 nədir? F12. Amma vardan aşağı nə isə qayda sözə gedilir. Təbii ki, var təyin olunduğu yer. Yoxdur, bir yerlər nədir? Bəli, var təyin olunduğu yer. Konsola çıx qoyaq ki, xətalarımızı görə bilək. Mən yazmışam ki, bura 45, bir də yazıram ki, Ali böl bərabərdir 2. Nəticə nə olacaq? Böldür, bərabərdir 2. Böldür, bərabərdir 2. Yəqin 84-ə bölək. 82-yə bölək. 2-yə. Kontrol edək.
Yəni bunları niyə göstərirəm? Primitiv şeydir bunlar əslində. Belə eləsə, alif plus plusdan sonra alif minus plus gəlsin. Qaydacaq, qaytaracaq əməliyyatı icra edir. İxtisar minus minus. Bəli, bəli, 79. Bəli, minus bərabərdir 3 yazsam isə 77. Aydındır. Burada problem yoxdur ki. Yazaq mod 2. İndi baxın. Burada yazıram mod 2. Cavab nə idi bura? 70 mod 3 yazdım mən. Mod 2 yazanda yəqin ki 0 alacaq. Bu 80-i bərabər bu bərabərlikdir. Deməli 45 plus 34 cavab nədir? 79. Üstəgəl bir 80. 80-in 2-yə bölünməsinə alınan qalıq nədir? Tam bölündüyü üçün orada tam bölündüyü üçün 0 aldım mən. Amma mod 3 yazsam, mod 3 yazsam, burdan alınan qalıq 2 olacaq. Əslində onu elə hesab etməliydilər ki, o bizə tam bölündüyü üçün 0 aldı. Burada 0 aldı. O 0-ı biz 79 var A bərabərdir true. Var B bərabərdir false. Bu A və B-nin indi bunları yoxlamamışdan qabaq, yəni istifadə etməmişdən qabaq bunlar heç bir alıram kommentə. Birinci gəlin yazaq. Document nöqtə write yazıram bura. 2 böyükdür 3. Dedi axı məntiq əməliyyatdır, düzdürmü? Cavab false. Həqiqətən 2 3-dən böyük deyil, düzdürmü? Və yaxud da yazıram ki 2 kiçikdir 3. Cavab true. Həqiqətən də düzdür. Aydındır? İndi mən bura yazmam. Bu informasiyanın yoxluğu təsdiqləyib giriş çıxışı qalan və yaxud ki icazə verməsi üçün lazımdır. Bəli, sırf qərar vermək üçün. Belə deyək, qərar vermək üçün lazımdır. True false məntiqə məlumatı ardına keçidi həqiqətən çox sadədir, izahı da çox sadədir. İndi gələk true false true və false-ları yoxlayaq. Deməli, gəlirəm yazıram. Verdiyim A, B tipi A, B-nin, A və B-nin tipi bool tiplidir. Yəni məntiqi tipli. Yoxlaya da bilərik. Dəyişənin tipini yoxlamaq üçün type of band A deyir ki, bool tipli. Digərini alım kommentə. Görürsünüz? Məntiqi tipdə olduğunu göstərir. Bool cəbri məncə şəxsin adıdır. Bool. Soyadı olmalıdır. Səhvləndim. Sadi yadımdan çıxıb. Diskret riyaziyyatda bunu öyrətmişlər. Post yaddan çıxmıyor şəxslərin adı. Type of A. A. Bəli. A-nın tipini göstərir. İndi mən bura A-ya baxın. A-ya var. A bərabərdir 3 yazsam integer numeric nömrə də yəni rəqəm tipini qaytaracaq. Bəli, nömrə. Sonra burada salam yazsam string qaytaracaq, simvol tipli olduğunu qaytaracaq. Aydın. Bunlar nə lazımdır? Tipi yoxlama. Bura yazıram bunu. True oldu, düzdürmü? İndi bura 2 yazıram. False olur. Amma gəlirəm bura bərabər yazıram. True. Niyə? Necə? 2-dən, 2-dən biri seçəcək. Bəli, bərabər. Ya bərabər olacaq, ya kiçik olmalı. Aydındır. İndi bunu bağlayıram burdan. F9. Yazıram bura. 2 bərabərdir 3. False. Amma bura yazanda 2 fərqlidir 3. True qaytar. Aydındır. Bura qədər sual yoxdur ki. İndi gəlirik Elnur bəyin məsələsinə. Yazıram bura. Yazdıqlarımı alıram birinci kommentə. Var A bərabərdir 2. Var B bərabərdir 2. Bir də yazıram. Üzr istəyirəm. Bunu yazıram. String 2. Yazıram bura. Document nöqtə write. Baxın. A bərabərdir B. Cavab nə olacaq? Turu. Baxın, Elnur bəyin məsələsinə gəlir.
A bərabərdir 2. Qiymətcə bərabərdir. Amma siz istifadəçidən belə də yer istəmişsiniz. İstifadəçisi isə belə də yer göndərir. Baxır ki, proqram bu formada bərabərliyinə yoxlaya bilir. Proqram yoxlayır ki, A bərabərdir 2, deyir, hə, qiymətcə bərabərdir. Bir də üçüncü növ bərabərliyi var. Baxın, bunun cavabı falsdır. Bu bilirsiniz nə ilə yoxlayır? Qiymət və tipinə görə yoxlayır. Bu qiyməti və tipi yoxlayır, bu isə yoxlayır qiymətə görə. Birinci qiymətə görə yoxlayır, görür ki, həqiqətən bərabərdir. Deyir, okey, keçsin. Amma bu yoxdur ki, qiymət və tipə görə. Dəyər və tipinə görə, bəli, qiymətinə və tipinə görə. Aydındır. İndi Elnur bəyin sözünə qüvvət gəlin deyək. Type of mənasızdır. Mən dedim, qəşəy, type of mənasızdır. Tipini yoxlamağa nəyə ehtiyacım var dəyişənə? Amma gəlin. Gəlmişdim. Açıram Express Bank'ın sistemi. Açılsın adam. Yazıram, alıram. Tutaq ki, dollar, məsələn, USD dolları. Bura verirəm, 34. Mənə hesablama apardı. 34-ü neynədir? Vurdu 1.70-ə, düzdürmü? İndi gəlin, 34-ü 1.70-ə vurdu, düzdürmü? Gəlirəm, keçirəm bura. Yazıram bura. İstifadəçidən aldığım dəyər olsun. İstifadəçidən aldığım dəyər olsun. Tutaq ki, hər hansı bir əməliyyat nə olsun bu? Var A bərabərdir 34. İndi bir də istifadəçidən ikinci bir dəyər almışam. Var B bərabərdir. Tutaq ki, bu olsun istifadəçinin maaşı. Maaş. Bu da olsun istifadəçinin borcu. Olsun 45 manat borcu və yaxud da 12 manat borcu olsun istifadəçinin. İndi istifadəçin bu ay cibində nə qədər pul qalıb, onu hesablamaq istəyən bir proqramdır. CRM sistemidir. Document, nöqtə, write. Yazıram. Normalda belə olmalıdır. Düzdürmü? Maaş çıxılsın. Nə? 12. Belə, borc. Bəlkə çıxdı. Gəlirik siz dediyiniz məsələyə. İndi mən normalda bu əməliyyatı apardım, düzdürmü? İndi çıxma əməliyyatında problem çıxartmır bu bizə. Sətri qoyatarım. Demişdik ki, biz çıxma əməliyyatı, daha doğrusu, stringlər üzərində olan bir dənə əməliyyat demişdik ki, hansı ki, əməliyyat neynirdi? Birləşdirirdi. İndi mən istifadəçinin 10 nəfərə borcu olduğunu tapmaq istəyirəm. Minus yazanda olacaq 34-12-3412. Gəlin yazan. Minusda problem çıxartmadı. Vurmada da problem çıxartmır. Hər şey qəşək. Bölmədə də problem çıxartmır. İndi mən bir dənə də soruşuram ki, deyirəm, istifadəçi 10 manat sizdən borc aldı. Bir də 10 manat da digərindən, 34 manat birindən borc aldı, 34 manat digərindən borc aldı. Plus qoydum, 3412. Niyə eləmi ki? Stringlər üzərində toplama əməliyyatı hansı funksiyanı daşıyırdı? Birləşdirmə əməliyyatı. O birisilər bir dənə toplama əməliyyatı təyin olunur. Mən onun üçün çıxmadan başladım ki, gedək bura doğru. Toplama əməliyyatı istisnadır. Birinci biz... belə deyə, vurmanı yoxlayırıq, bölməni yoxlayırıq, görürük ki, həqiqətən tiplərin nə ehtiyacı var? Zaten icra edir də. Dırnağın içərisində yazmayan da əməliyyat icra olunacaq. Deməli, tip yoxlaması bizim üçün vacibdir bu günləri. Düzdürmü? Tip yoxlaması niyə vacibdir? Mən gəlib yoxlamalıyam buradakı if, baxın, if bu şey gedir. Əslində, bugünkü dərsimizin mövzusu deyil, prost yazıram. If type of maaş bərabərdirsə nəyə? Bərabər çeyxucu. Fərqlidirsə sıtır string. Yəni, deyirəm ki, maaşdan gələn dəyər stringdən fərqlidirsə, bu əməliyyat icra elə. Else,
Tutaq ki, yazsın ki, document.write nöqtə burayı hələlik bu mesajı versin. Maaşdan gələn dəyər, əgər string deyilsə topla, stringdirsə xahiş edirik başqa əməliyyat yaz deməli. Baxın, amma string olmadan tək maaş yoxdur. Bu işə borcu burada tək maaşı yoxlamışıq. Borcu da yoxlamalıyıqdır orada. Borcu hələ ki çıxardıram. 46-nı verir mənə. Amma maaşı stringə açsam, çünki şərtim bildiniz niyə verdi o? Maaş üçün yoxlamışdım şərti. Deyir ki, maaşı düzgün tipdə daxil edin. Aldığınız maaş. Aydındır. Tip yoxlaması indi mənim hard işimə yarayacağım. Bir nümunəsi bu. Sadə nümunə. Borc dəftərinin hesablanması. Ümumi borclarımın cəmini mən görə bilməyəcəkdim. 10 nəfər mənə borcludur, 1000 manat biri borcludur, 10.000 manat biri borcludur. Uşaq bu eləyəcəkdir, 1000, arxasına bir dənə 10.000. Tutaq ki, gəlin yoxlayaq. Belə bir əməliyyat aparsaydıq biz. Bunu alıram komentə, bunu da alıram komentə. Bunu da alıram komentə. Tutaq ki, burada 1000 manat biri borcludur, A adamı borcludur. B adamı da borcludur mənə, tutaq ki, 10.000 manat. Su adama gəlib yapışacaqdıq ki, mənə bu qədər pul qoysan, gətirin. Sözləmə, gəl bizim belə hesablamaq işimiz varsa. Biz bunu sizə yazaq. Sizin də həmişə indi bir şey deyim. Siz məntiq əməliyyatların birləşdirilməsi. Deməli yazırıq. Document .write veririk. 2 böyükdür 3 və birinci yazırıq. 2 kiçikdir 3 və 3 böyükdür 1. Cavab nədir? True. Çünki hər iki əməliyyatın cavabı true-dur. Aydındır. Sonra veririk. Ctrl D. Virgül. Break. Sonra burada veririk. Növbəti addım. Bunları əslində yaparaq. Burada verirəm bir dənə or. Buraya yazıram. Hər ikisini nə edirəm? False eləyirəm. Cavab false. Qalan hallarda indi nə edirəm seçeyim? Cavab həmişə true qaydaracaq. Digərində burada bütün hallarda true qaydacaq. Qalan bütün hallarda true qaydacaq. Qalan bütün hallarda. Yəni qalan, bəli. Burada or var. Burada isə qalan bütün hallarda qayda budur. Qayda budur. Şu qutardı. Bunu da necə izah edirlər? Gəlirlər. Bunu bizə də izah olunanda bu belə izah olunub. Gəlib bura bir dənə true ötürüb birinci. Yazıb ki, deyib əzbərlə. True. Burada bir dənə true ötürüb. Məndə pis nədir? Yəni, orada da elə eyni problem. Mənə bir söz danışanda izahını verməklə bu nədir? Mən müştəri gözünə baxıram, mən tələbə gözünə, şahit gözünə baxıram. Mən deyirəm ki, niyə nə olur? Bu nə danışdır? Bax, bunu nəyə danışdır? Mən bunu niyə edirəm? Mən o sualın cavabını tapmayım da, mən informasiyanın qabını yazdım. İndi burada sualın bilirsiniz, harada işlənəcək? Harada işlənəcək deyə bir sual verək. Yəqin ki, məsəl üçün kodlaşdırmadı, nə dönüm? Yəqin ki, niyə ki, parol misal üçün. İstifadəçinin bir dənə login-i var. Papazın 18 plusu. Bəli. Misal üçün, hamısını istifadə edə bilərik. Məsəl üçün, istifadəçi 10 yaşdan böyük, məsəl, hərbi xidmətə çağırılacaq çağırışçıları tapmalıyıq. Necə gedir? Göndəriş, göndəriş, göndəriş. Kimə göndərməliyik? Məsəl, 17 plus
18-dən böyük və yaxud da 35-dən kiçik. İkisinə. 70 yaşda adam mən neyirəm ki, hər bir xidməti çağırır. Kriteriyanı belə qoya bilərəm. Girirəm, məsəl üçün, nədir bu? Sosial müdafiədir, nədir? Əhalinin siyasarda olur. Əhalinin siyasi olub ki. Məsəl üçün, indi əhalinin siyasi olan bir bazıya girirəm, sorğu verirəm ki, yaşar 18-dən böyük bərabər, 35-dən də kiçik bərabər olanları gətir mənə verir. Proqram ücret tapır, misal bu. Və yaxud da borç dəftəri, misal üçün. Yazıram, adi kurs qudağı, kurs ödəniş sistemi qurmaq istəyirik. Bizdə avtomatik mail göndərsin ki, ödəniş vaxtı çatmış adama. Ok, bəs kişi, qadın şey olsa, kriteri olsa? Orada nida olsan da, nida. Əgər... Kişilərdən fərqli. Fərqlidir. Kişilərdən fərqliləri gətir. Və yaxud da qadınları gətir. Kişilərdən fərqli yəndə o ki, bilirsiniz necə, orada uşaq, böyük, balaca ola bilər deyə ən yaxşı ilə bərabər. Elə iki dənə bərabər qoysan ki, kişi. Əgər kişi kişiyə bərabər desə, onları çağırır. Yox, kişi qadın uşağı bərabər desə, onları bir Okay. Bugünkü dərsimizin mövzuları bunlar. Necə? Yazacağım, dərsləri, kodları verəcəm. Mən gedim, uşağı götürməli. Tamam, zaten yekunlaşdırır. Şeydir, bir dənə bu şey deyim, gedək. Baxın, burada mən 3 dənə şərt verirəm. Baxın, bir dənə, burada bir dənə də şərt verim. Yazıram, 5 böyükdür. Birinci bunu aşağıya kopyalayayım, Ctrl D. Bura V yazıram. Və sonra bura bir dənə də V yazıram. Və tutaq ki, 5 böyükdür 6, misal üçün. Deməli, gəlir. Bu, bununla, bax, dediyə biz istisnalı və. Burada bir də təkləri olub, tək olanları var. İkisi arasındakı fərq nədir? Birinci bunları görək, sonra deyəcəm. Komenti aldım, nümunəni görək. Hər ikisi sıfır və fals cavabın. Yəni, hər ikisi fals cavabın qaytarır. Hər ikisi. Arasındakı fərq nədir? Hər ikisi fals qaytarırsa, bəs niyə mən iki dənə ilə yazım, niyə bir dənə ilə yazım? Bunların adı var. Eyni qayda bunun üçün də keçərlidir, deyəcəyim qayda. Gəlin, iki böyükdürmü üçdən? Yox, daha önce bu bir şərti yoxlamır, falsı verir, gedir. Amma burada nə edir? Gəlir, iki böyükdürmü üçdən? Üzr istəyirəm. Burada gəlir, iki böyükdürmü üçdən? Fals, sonra gedir, bu əməliyyatı yoxlayır, bu əməliyyatı. Üçün də, bunu da yoxlayır, bu şərti də yoxlayır, bu şərti də yoxlayır. Amma burada isə deyir ki, iki böyükdürmü üçdən, şərt bozuldusa, daha önce digərləri yoxlamır. Çatdı fikir. Burada biz əməliyyatda qazanmaq üçün, zamanda qazanmaq üçün istifadə edirik. Deyirəm ki, əgər adam, məsələn, kredit borcunu ödəmirsə, da ondan soruşma ki, təzə kredit verim yoxsa yox. Elə birbaşa adamat sistemindən söylə. Misal üçün, kredit sistemi, ilk ağlıma gələn nümunəni deyirəm də, məsəl üçün. Gəlir ki, məsəl üçün, marketdən alış-veriş eləmişəm. Deyirəm ki, birinci marketə girməmişdən qabaq yoxla, cibində pulu varsa, sistemə bıraq. Baxın, bu əməliyyət neydi? Yani, cibində pulu varsa, balansın var, zəng elə. Zəng elə, bəli. Amma yox, balansın var, yükləmək istəyirsən, yoxsa yox, yükləyəcəkmi, yoxsa yox, bunu soruşmasın da, belədir. Əgər sərt qayda qanun vermək istəyirsə tək, yox, istisnalı qayda qanun vermək istəyirsə cübdən istifadə edəməli. Olur, bizdən sonra da. Eyni qayda hələlik. Eyni qayda orucun da keçərlidir. Bütün şərtləri yoxlamaq istəyirəmsə 2 dənə, tək şərtləri yoxlamaq istəyirəmsə 1 dənə. Bəs biz 2 dənə boşa vərdən, bəli, 1 dənə orada yaza bilərik. Yaza bilərik. Özü mən bu təklə cütü izah eləməyə çalışdım. Yazaq burada, 1 dənə orada yazaq. Belə. Cavab fals idi. Düzdür də, həqiqətən cavab falsdır. Çünki sağdan fals cavab qayıdır, buradan da fals cavab qayıdır. Niyə? Baxın, fals. Üzr istəyirəm, bu falsdır, bu da falsdır. Cavab fals. Məni çaşdıran bir sinyaldır. Məsələn, deyirlər ki, 2-3-dən kiçikdir, gördüm. Kiçikdirmi? Sual verir. Mən deyirəm ki, kiçikdir, amma bu da gözüm falsdır. Deyirəm, sən falsdır. Elə deyil, yaxalı verir. Harada yazır ki? 2 böyükdür. 2 böyükdür, 3 yazıqdır. Ha, böyük. Sual verir, 2-3-dən böyükdürmü? Fals. Bu oldu fals. 3-1-dən kiçikdirmi? Fals. Düzdür mü? Hər ikisi fals olanda dedik, bu nə alır? Fals cavabı alır. Sonra keçir bura. 5-6-dan böyükdürmü? Sual verir. Yox, bu da fals. Bu yüzü fals. Bu birisi tərəf fals. Deməli, cavab fals çıxmalıdır. Mən də bu gəşəmə gələn hamısı yoxdursa, biz düz həll
siz düz həll eləməyibsiniz ax. Siz burada həll yazmırsınız. Siz burada proqrama sual verirsiniz ki, böyüdürmü? Proqrama sual verirsiniz, o sizə cavab qaytarır. Hə, yox. Bildiniz? Burada siz proqrama sual verirsiniz. F10, bağlaya bilərəm. Başqa sual var?